Birinci Qarabağ savaşında xalqımızın başına gətirilən müsibətlərə dair zaman-zaman əsərlər yazılıb, şahidlər dindirilib. İstər əsirli həyatı yaşayanlar özləri, istərsə də işgəncələrlə qətlə yetirilən insanların yaxınlarının söylədikləri faktlar şəklində kitablarda işıq üzü görüb. Lakin bugün torpaqlarımızın azad olunması imkan verir ki, həmin baş verən hadisələri elə o ərazilərdə şahidlərin dilindən eşidərək lent alaq. Tariximizə dəyər verən və olanları gələcək nəsillərə çatdırmaqda daim əzmlə çalışan İctimai Televiziya Publisist Vüsalə Məmmədovanın qələmə aldığı Əsir Düşərgəsi kitabı əsasında sənədli filmlərin çəkilişini davam etdirir. Müharibənin günahsız insanların taliyinə vurduğu silinməz zərbə, əsir və girov götürülən insanların üzləşdiyi işgəncə, yaşadığı dəhşət. Bu faktlar ilk dəfə məhz İctimai Televiziyanın hazırladığı növbəti filmlə dünya ictimaiyyətinə çatdırılacaq. Publisist Vüsalə Məmmədovanın qələmə aldığı Əsir Düşərgəsi kitabı əsasında hazırlanan yeni sənədli film tezliklə mavi ekranlarda olacaq. Əsir düşərgəsinin Kəlbəcər səhifəsinə start verilir. Kəlbəcərdən hələlik iki böyük film hazırlamağı planlayırıq. Onun biri Başlı Bel faciəsindən bəhs eləyəcək, digəri isə tunel qırğınından bəhs eləyəcək. Bu təkcə faciənin yaşandığı yeri və faciənin mahiyyətini, yəni faciəni göstərməyəcək. Ümumiyyətlə, o kəndin həyatını, o kəndin bugününü, o insanlar o tunelə qədər hansı həyatı yaşayıblar, tuneldən sonra onları hansı həyat gözlədik. Hadisələr real şahidlərin iştirakı ilə məhz həmin məkanlarda aparılır. Aradan keçən 28 il orada yaşanan ağrı acıları hələ də unutdurmayıb. Səhər saat 6-da artıq onlar kəndə dolandan sonra biz Böyük Qalaşa deyilən ərazi var idi. Çəkildi ora. Onlar gəldilər kətdə. İki ev yandırdılar. Qarşılarına nə çıxırdısa gülləliyirdilər. İtə, ondan sonra qoyuna, ata, əl ulağına qədər qarşılarına çıxanı rəhim eləmədən gülləliyirdilər. Aprel ayının deməli 18-də onlar bizə hücum elədi, 12 nəfərimizi qətlə yetirdi, 14 nəfərimizi də girov apardı, qalanları da buradan elə bil çəkildik gecə, da ki heç kimin heç kimdən halı olmadı da. Başlı bel faciəsi ilə bağlı faktları araşdıran jurnalistlərdən biri də Regional İnsan Hüquqları və Media Mərkəzinin rəhbəri Xalid Kazımovdur. O, özü də Başlı bel sakinidir. Doğma yurdunu tərk edəndə cəmi 14 yaşı var idi. Həmişə inanmışdım ki, bu hadisə nə zamansa Kəlbəcər işğaldan azad olunacaq, nə zamansa biz öz yurdumuza qayıdacaq və o hadisənin günahkarlarının tapılıb cəzalandırması üçün o şahidləri danışdırılmalı idi. Mən ona görə çalışmışdım ki, ən azı 3 nəfərin dediyi şeyləri yazım bu kitabda. Kitabın da adı Başlı bel faciəsi erməni vəhşilikləri şahidlərin dili ilə idi. Yəni şahidlərin dediklərini yazırdıq ki, bu həm də fakt olaraq, sənədli bir kitab olaraq ortaya çıxsın. Kəlbəcərdə insanlara qarşı törədilən cinayət başlı bel faciəsi ilə bitmir. 1993-cü ilin mart ayında mənfur ermənilər Kəlbəcərin rayon mərkəzi ili 37 kəndini birləşdirən tuneli nəzarətə götürməsi, tunelin o tayında qalan insanlar üçün cəhənnəm əzabına çevrilir. Hamiləliyin sonuncu ayında olan Gülcəmal Hacıyeva da əsirlər arasında olur. Burada bizi tutdular ermənilər, əsir apardılar, Xankəndinə apardılar, orada saxlayırdılar. Bir il 6 ay qalmışam. Qardaşlarım da yanımda idi, əmim uşaqları, hamımızı kömürdük. 31 martda əsir düşmüşəm, aprelin 8-də orada uşağım dünyaya gəlib. Orada uşağım dünyaya gələndə ona oğlan uşaq olduğu üçün pisiyinə vurdular da. Mənşəyi məlum olmayan, onu bilmirəm ki, ona nəsi idi vurdular. O elə bil ki, uşaq yaşamadı da. Burada gətirdim, 12 yaşına qədər saxladım. Nə qədər həkimləri apardıq, çarə olmadı. Elə. 12 yaşında rəhmətə getdi. Martın 31-də Günəşli kəndinin 25 dinc sakini də tunel deyilən ərazidə ermənilər tərəfindən əsir götürülür. Onlardan 5 nəfər mənim həmkəndlim bax bu yerdə şəhid olmuş, 20 nəfər erməni işğalçılar tərəfindən əsir götürülmüş, onlara işgəncələr verilmiş, sağlamlıqlarını itirmişdilər. Həmən o maşınla bir dənə mən qaça bildim. O vaxt mənim 14 yaşım vardı. Ermənilər bu yerdə bizi maşına yığıb Ağdərə istiqamətinə aparanda mən özümü həmən bax bu nöqtədən çaya atdım. Çay məni bir 20 metr apardı, bir söğüt kökünə ilişdim, dayandım. Ramil özünü çaya ataraq əsirlikdən qurtarır. Öz kəndlərinə qayıdaraq həm yerlərinə tunelin bağlanması xəbərini çatdırır. Bundan sonra insanlar dağlarla çıxış yolu axtarırlar.
Filmin ssenari müəllifi Vüsaliyyə Məmmədova, quruluşçu rejissoru Vüsal Həmdullayev, quruluşçu operator Namiq Xoca, operatoru Arif Həsanovdur. Şahidlərin öz dili ilə əsirlərin saxlandığı düşərgədə onlarla həmsöhbət olan müəllif bugünə qədər bilmədiyimiz faktları sizə təqdim edəcək. Xatırladaq ki, müəllifin Əsir Düşərgəsi kitabı əsasında bundan öncə Alçaq Ağacının altındakı məzar filmi də ekranlaşdırılıb. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Kəlbəcər.